Tural bəy, Azərbaycanda icra başçılarının həbsi, yerli məmurların həbsi və yenə də rüşvət, korrupsiya əməlləri. Həbslər çıxış oldu mu və baxmayaraq ki, bu qədər həbslər olur, amma bu qədər də talama, korrupsiya, rüşvət əməlləri olur. Həbslər çıxış yolu deyilsə nə etmək lazımdır? Təşəkkür edirəm. Həbslər çıxış yolu deyil. Həbslər artıq görülmüş belə deyək, işlərə və yaxud da atılmış addımlara, cinayətə verilmiş bir qiymətdir. Yəni bu artıq o həbssiz olmaz. Çünki əgər qayda pozulubsa, rüşvət yeyilibsə, korrupsiya faktları varsa həbs olmalıdır. Bu qanunun işlədiyinin göstəricisidir, olmalıdır. Bunsuz mümkün deyil zaten. Yəni amma həbs olunur. Onun yerinə gələn korrupsiyaya bulaşmır mı? Bulaşır. Qonşu rayonların icra başçıları korrupsiyaya bulaşmır mı? Bulaşır. Demək ki, həbs belə deyək də cəzadır, amma növbəti korrupsionerlərin yaranmasının qarşısını almır da, belə deyək, profilaktik bir tədbir görmür. Biz demişik bunu dəfələrdən, bu mexanizmin qarşısını almanın yeganə yolu sistemə yanaşmaya dəyişmək, sistemə yanaşmanı dəyişmək, izah edə bilim, yəni bu sistemə. Baxın, bizdə icra hakimləri institutu bugünə qədər elə bilin yerli xanlıqlar kimi idarə olunurdu. Elə bir rayonun xanıdırlar, istədiklərini edirlər, filan edirlər. Və bu cəzasızlıq sindromuna gətirir. Cəzasızlıq da heç kim istədiyini edir və heç bir cəza görmürlər. Və ona görə də nəticədə gəlirlər korrupsionerlər yetişirlər, belə deyək. İndi icra başçıları olsun, digər məmurlar olsun. Biz yeni mexanizm işləməliyik, yeni sistem ortaya qoyulmalıdır. İqtidarlı, müxalifətli, buradan bir çıxış yolu üçün bir mexanizm ortaya qoyulmalıdır. Tək insanların vicdanına, vicdanlılığına və yaxud da ki, onların mənəvi dəyərlərinə söykənmək olmaz ki, bu vicdanlı insandır. Mən düşünürəm ki, Fərid bəy tutaq ki, Aksafa icra başçısı qoysa, bu vicdanını da almayacaq. Yəni, insanların vicdanını hesablayıb bu mexanizmi qurmaq olmaz, sistemi qurmaq olmaz. Mən düşünürəm ki, burada nəzarət mexanizmi təşkil olunmalıdır. Rayonların idarəçiliyində özünü nəzarət mexanizmi qurulmalıdır. Və burada da təbii ki, bir mənalı şəkildə ictimaiyyətin və müxalifətin iştirakı önəmlidir. Yəni, zaten müxalifətin rolu, ictimaiyyətin rolu kimidir. Biz bunun çıxış yolu kimi demişik. Məsəl üçün, ola bilər ki, bəzi rayonların icra başçıları iqtidardan yox, müxalifət partiyalarından təyin olunsun. Məsələn, Kürdəmirə bizim namizədimiz var, əgər istəsələr, biz verə bilər. Məsələn, Kürdəmir rayonuna kifayət qədər ziyalı oxumuş və onun da birinci mavinini yapdan təyin eləsinlər. Və yaxud da yapdan icra başçıları olan rayonlara yeni köhnələrdən getmək üçün köhnələrin %80-i, %90-ı korrupsiyaya bulaşmış icra başçılardır. Yeni icra başçılarına da, məsələn, Yeni Azərbaycan Partiyasından təyin olunan icra başçılarına da müxalifətdən birinci müavinlər təyin olunsun və bir-birlərinə nəzarət eləsinə. Və bu mexanizmi yoxlamaq lazım. Görək, bu mexanizmdə də mi rüşvət və yaxud da korrupsiya faktları ortalığa çıxacaq? Mən inanmıram. Yəni, odur ki, həbslər olmalıdır, həbslər davamlı olmalıdır və bir qəpiyi Azərbaycan xalqının malını yemiş, bir qəpiyini belə yemiş məmurlar mütləq cəzasını almalıdır. Amma yenə qeyd edirəm, qarşısını almaq üçün mexanizm işlənilməlidir. Yəni, həbslər bu prosesin qarşısını almayacaq. Tural bəy, digər tərəfdən ölkə gündəmini maraqlandıran və ciddi narahat edən məsələdən biri də 9 may paradıdır. Hansı ki, o paradda Rus sülh məramlarının da iştirak edəcəyi gözlənilir və burası sülh məramlı missiyasına ziddir. Lakin biz Azərbaycan hakimiyyətinin nümayəndələrindən ciddi bir reaksiya görmək bu prosesə. Əslində bilirsiniz, bu reaksiyanı biz müxalifət olaraq, xalq olaraq verməliyik və iqtidar da öz növbəsində özünün kanallarınla buna etirazını bildirməlidir. Mən inanmaq istəyirəm ki və inanıram ki, dövlət, iqtidar bu məsələyə rəsmi səviyyədə Rusiyaya öz etirazını bildirib və yaxud hansı addımlar atır. Çünki mümkün deyil ki, bir suveren dövlətin ərazisində başqa bir o dövlətin nümayəndələri yerli hökumətlə razılaşmadan hansısa parad eləsinlər, tədbirlər eləsinlər və bununla bağlı bizim reaksiyamız konkret və kəskin olmalıdır. Heç bir xarici dövlətin ordusu bizim ərazidə bizim icazəmiz olmadan hansısa hərbi parad tədbir keçirə bilməz, bilməməlidir. Və biz bunu açıq şəkildə biz AK Parti olaraq bildiririk.
Rusiyanın rəsmi dairələrinə də bildirir ki, Xankəndi Azərbaycan ərazisidir, Azərbaycan yurisdiksiyasına daxildir və orada Rus dırnaqarası sülh məramlarının tədbir keçirmək niyyəti varsa, bizim hökumətlə, dövlətlə, müdafiə nazirinə razılaşdırılmalıdır. Əgər yox deyirlərsə, biz harada var, orada para deyirik, onda niyə mehri deyiləmirlər? Niyə Suriyada, İraqda deyiləmirlər, Azərbaycan deyirlər? Nəyə mesaj verirlər? Yəni, Azərbaycanın müstəqilliyinin olmadığına mı mesaj vermək istəyirlər? Və yaxud Azərbaycanın suverenliyini tanımadıqlarını mı bildirmək istəyirlər bizə? Yəni, bizə açıq desinlər və biz buna da adekvat addımlar atmalıyıq. Rusiya ilə Azərbaycan münasibətlərini formalaşdırarkən bundan sonraki mərhələdə biz bu addımları qiymətləndirməliyik və təbii ki, hakimiyyət də reaksiya verməlidir. İndi mən əminəm ki, o qapalı səviyyədə bu reaksiya bildirilib, amma ən azından ictimaiyyətdə də bu reaksiyanı bu və digər formada çatdırmalıdır xalqa, müxalifətə, mediyaya ki, insanlar bilsin bizim iqtidar mövqeyini. Bəlkə iqtidar razı, desin mən razılıq vermişəm, biz də bilək. Və yaxud da desin biz əleyhinə, Rusiya bizə rəğmən bu para deyilir, biz yenə bilək. Yəni, bu məsələdə qəbul olmaz yeganə variant səssizlikdir, sakitlikdir. Yalnız ki, biz bunu qəbul eləmirik, iqtidarda qəbul eləməməlidir və reaksiyasını bildirməlidir. Tura bəy, Zəngəzur komissiyası yaratmışsınız və hədəfiniz Zəngəzurdur, qeyd edirsiniz və Ermənistan küçə informasiya vasitələrində yazır. Xan kəndinə və yaxud Laçın dəhlizinə nəzarət edə bilməyən hakimiyyət Zəngəzuru nə dərəcə geri alacaq, inandırıcıdır? Bu ən populyar suallardan biridir. Bilirsiniz, deyil, general olmağı düşünməyən əsgərdən heç əsgər olmaz, da düzdəyə hədəfləməyən. Yəni, bizim hədəfimiz, biz zaten buna belə yanaşırıq ki, Xankəndidir, Xocalı, Xocalı zaten bizimdir. Yəni, bu suverenliyi orada bərpa eləmiş, eləməmiş, o məsələn, müzakirə eləyə bilərik. Bunun zamanı ehtiyac var, 1 ay, 2 ay, 3 ay, 5 ay, 1 il, 2 il. O ərazilər zaten bizim, biz oranı mübahisələndirmirik. Əksinə, biz Xankəndi, Xocalı, Xocabəndin üstünə mübahisələndirməni qayıtsa bu ermənilərə sərf edir. Çünki ermənilər bizim ərazimizin daxilində torpaq iddiaz. Amma biz ermənilərə nə deyirik? Deyir ki, qardaş, bura zaten bizimdir. Burada heç bir statusdan söhbət gedə bilməz, heç bir hüquqi muxtariyyətdən filəndən söhbət gedə bilməz. Bura Azərbaycan Respublikasının ərazisidir. Bura müzakirəyə qapalıdır. Hə, indi orada problem var, yox, o daxili işimizdə əll eləyəcək Allahın izniyini. Orada terrorçularla da işimizi görəcək inşallah, Rusiya ilə da işimizi görəcək o sülh məramlarının oradan çıxarılmasından bağlı. Amma bizim tarixi torpaqlarımız var, axı, elə erməni də onu istəyir. Da. Məsələn, daxili bizim başımızı Qarabağda, Qarabağ ətrafı problemlərə qatsın, biz Zəngəzuru, Dərələyəzi, Mehrini, məsələn, digər bizim məsələn, Göyçə mahalını tələb eləməyək, o əraziləri tələb eləməyək, tariximizi tələb eləməyək. Amma bunun nə ziyan var? Biz həm Zəngəzurumuzu tələb edirik, həm Xankəndi uğrunda belə deyək də siyasi mübarizəmizi davam elətdiyi AK Parti olaraq. Bunun bu məsələnin bir maniyyəsi yoxdur. Əksinə paralel aparılmalıdır. Və Zəngəzur məsələsi bir addım öndə aparılmalıdır. Bizim niyə ərazimiz iki hissəyə bölünməlidir? Hansı dövlət, hansı normal düşünən dövlət, baxın, düşünə bilər ki, Azərbaycan Sovet dönəmində könüllü şəkildə öz ərazisinin bir hissəsini başqa dövlətə verir. Hansı nəyə rəğmən öz ərazisi ikiyə parçalanmağa rəğmən? Elə bir şey mümkündürmü? Yəni, biz necə ola bilək könüllü şəkildə Zəngəzuru öz ərazimizin ortasından belə deyək də xətt çəkək parçalaya və bunu könüllü edək? Xeyr, bu Rusların bizə təzyiqi və erməni lobbisinin Ruslar, Moskvadakı olan lobbisi nəticəsində bizim torpağımızın parçalanmasıdır, ərazi bütövlüyümüzün parçalanmasıdır. Düzdür ya, yox, biz niyə bunun uğrunda mübarizə aparmayaq? Kimə mani olur? Və yaxud kimi narahat edir bu məsələ? Ermənilər narahat elədiyi bəllidir, yəni biz gördük. Yəni, düzdəyirlər narahat olurlar. Daxildə kimdir narahat AK Partiya Zəngəzur söhbəti eləyəndə? İroniya ilə yanaşanlar, lağlağı eləyənlər və yaxud da ki, bunu ciddi saymayanlar qarış, ciddi saymayın. Ya, bax, bu ironiya yanaşanlar, bu ciddi saymayanlara 89-cu ildə desəkdik ki, Azərbaycan müstəqil olacaq, deyərlər ki, bu boyda seyirdən biz mi parçalayırız? Düzdür, bu boyda seyirdən biz mi ayrılacaq? Biz SSR-nin bir
bölüğü belə deyək, bir korpusu Azərbaycan boyda da düzlüyə yox. Yəni belə qısır düşüncəli insanları biz hədəf alıb böyük hədəflərə gedə bilmərik. Biz zaten onlar bizim auditoriya deyil. Bizim auditoriya xalqdır. Siz görürsünüz bu xalq Zəngəzur davası necə sahiblənir, qucaqlanır, mənimsəyir. Biz niyə bas keçməliyik? Ona görə biz komissiyada yaratmışıq partiyanın tərkibində. Niyə dünənə qədər hər partiyanın nəzdində Qarabağ komissiyası var idi? Düzdür ya, yox Qarabağın. Niyə Zəngəzur uğrunda olmasın? Niyə? Növbətdə də fot. Və bizim partiyamız gələcəyə baxır, keçmişə baxmır. Ona görə növbətdə də Zəngəzur da Azərbaycanın tarixi, əbədi, əzəli torpaqlarıdır. Hansı ki, haqsızlıqla, beynəlxalq hüquqa zidd olaraq, Azərbaycanın öz qanunlarına zidd olaraq zor gücünə, belə de, zor gücünə və tələ vasitəsilə düzdür, bizdən qoparılıb. Biz o torpaqların qaytarılmasını tərəfdarıq. Bu istiqamətdə də proqramlı, planlı iş görməyin tərəfdarıq. İnşallah yaxın zamanlarda yəqin Zəngəzur komissiyamızın üzvləri, rəhbərliyi də bununla bağlı bəyanat verəcəklər. Kim istəyir, geçsin, başqa məsələlərlə məşğul olsun. Biz həm Qarabağın, həm Zəngəzurla paralel məşğul ola biləcək qabiliyyət, bacarıq və biliklərə malik. Turab bəy, Azərbaycan faktiki olaraq Laçın dəhlizinə nəzarət etmir və son günlərdə kütləvi informasiya vasitələrində də yayıldı. İran tırlarından Xankəndinə və digər ərazilərə yardımları daşıması, hansı ki Azərbaycan icazəsi olmadan. Azərbaycan bununla bağlı nə etməlidir, nə qədər gözləməlidir Laçın dəhlizinə nəzarət üçün? Biz bir çox məsələlər, baxın bu Laçın dəhlizi, Qarabağa gətirilən hərbi təyinatlı silah, sursal və digər məsələlər burada bir dəqiqlik də yoxdur. Kütləvi müxtəlif informasiya vasitələrindən müxtəlif informasiyalar gəlir. Düzdür, yəni biz bunu nə təsdiq edə bilirik, nə təkzib edə bilirik. Ümumi məlumatla ya erməni mediasından, ya İran mediasından, ya tutan dırnaq arası Arçağın özünün mediasından hansısa məlumatlar əldə edir. Yəni təəssüflə qeyd eləməli ki, Azərbaycan iqtidarı bu məsələdə Azərbaycan cəmiyyətini kifayət qədər məlumatlandırmır. Yəni, biz kənar mənbələrdən bu məlumatları almalı oluruq. Hansı ki, bu istiqamətdə də düşünürəm ki, iqtidar lazım addımlar atmalıdır. Yəni, bizim informasiya məkanını özümüz informasiya ilə təmin eləməli. Yəni, insanlarımızı, mediamızı məcbur eləməli deyilik ki, erməni mətbuatını izləsin, Rusiya mətbuatını və ya İran mətbuatını izləsin, informasiyanı oradan alsın. İkinci bir məsələ, artıq Azərbaycan Laçın dəhlisinin sülh dəhlizi və yaxud da humanitar bir dəhliz olmadığını dünyaya bildirməlidir. Sübutlarla, faktlarla, foto, video görüntülərlə bütün dünyaya göstərməlidir ki, Laçın dəhlizi artıq terror dəhlizinə çevrilib. Bu dəhlizdən bizim indi cinayətkar kimi həbs elədiyimiz 60-dan yuxarı erməni terrorçusu da gəlib. Bu dəhlizdən Rusiyanın qeyri-qanuni olaraq heç Ermənistanın özünün tanımadığı bir dırnaqarası quruma silah verməsi faktları var. Düzdür, bu dəhlizdən Azərbaycanın icazəsi olmadan bu və digər dövlətin rəsmi şəxslərinin Azərbaycan icazəsi olmadan Azərbaycan ərazisinə daxil olma faktları var. Bütün bunları dünya ictimaiyyətinə çatdırmalı faktları və dünya ictimaiyyəti ilə birgə Rusiyanın üzərinə gedərək Rusiyanın regionundan çıxartmalıdır. Və təbii ki, Laçın dəhlizinin istər buraxılış məntəqəsində, istərsə də dəhliz boyu Azərbaycan ordusunun və türk üçün məramlarının iştirakı təmin olunmalıdır. Və bu necə ola bilər ki, monitoringi türk və rus məramları birgə aparsın, amma dəhlizi ancaq ruslar nəzarət eləsin. Yəni, bu məsələni də biz kəskin formada qaldırmalıyıq. Və bu məsələdə inatkar olmalıyıq və Azərbaycan ordusunun bu məsələlərdə iştirakını təmin eləməli. Yox, əgər ruslar desə ki, yox, burada bizdikdir filan da, o zaman bizim üçün fərqi yoxdur işğalçı kim, istəyir Ermənistan olsun, istəyir Rus olsun, istəyir Amerikan olsun. İşğalçı işğalçıdır. O zaman Rusiyaya belə müharibə eləməyə, müharibə elan eləməyə hazır olmaq. Yəni bizim ərazidə, bizim torpaqları işğal eləməyə gələn, istənilən silahlı birləşməklə, ordu ilə müharibə eləməyə hazır olmalı və hər an həmin keçmiş Dağlıq Qarabağ ərazisində antiterror əməliyyatı eləyərək o ərazilərdə də Azərbaycanın suverenliyini bərpa etməyi belə deyək, diqqətdə saxlamalı və bu məsələni hər an icra etməyə hazır olmalı. Yəni, ruslar arxayın olmasın ki, bunlar oturublar filan yerlə, yox, bir gün o Erdoğan demiş, bir gün gecə ansızın gələ biliriz yəni.